Hər vaxtınız xeyir, əziz izləyicilər, kanalımıza abunə olub like etməyi unutmayın. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidmətinin oktyabrın 5-i saat 10:00 olan məlumatına əsasən ölkə ərazisində hava şəraiti qeyri-sabit keçib, şimşək çaxıb, arabir leysan xarakterli yağış yağıb. Bəzi yerlərdə intensiv və güclü olub. Verilən xəbərə görə Şahdağ, Qoşqar, Daşkəsən və Gədəbəyin dağlıq ərazilərinə qar yağıb. Qar örtüyünün hündürlüyü Şahdağda 16 əsəm olub. Düşən yağıntının miqdarı Bakıda və Abşeron yarımadasında 1 mm olub. Şimal-qərb küləyi arabir Bakıda və Abşeron yarımadasında 18 əmsdək güclənib. Neft daşları stansiyasının məlumatına əsasən dalğanın hündürlüyü 3-2 metrə çatıb. Şamaxı, Şəki, Balakən, Kürdəmir, Qrızda duman müşahidə olunub.